Xəzər xəbərə baxırsınız. Şimal, şimal, cənub dəhlizi ilə yük daşımalarının həcmi bu il 60%-dən çox artıb. Bunu Bakıda keçirilən Azərbaycan-Rusiya hökumətlər arası iqtisadi komissiyasının 18-ci iclasında baş nazirin müavini Şahin Mustafayev deyib. Rusiyanın iqtisadi inkişaf naziri Maksim Areşkin isə bildirib ki, iki ölkə arasında rəqəmsal iqtisadiyyatın inkişafına dair yol xəritəsi hazırlanır. Rusiya və Azərbaycan arasında siyasi, iqtisadi, ticarət, nəqliyyat və digər sahələrdə əlaqələr yüksələn xətlə inkişaf edir. Bu sözləri Azərbaycan-Rusiya hökumətlərarası iqtisadi komissiyasının 18-ci iclasında baş nazirin müavini Şahin Mustafayev deyib. O bildirib ki, innovasiyalar gənclər arasında əlaqələrin inkişaf etdirilməsi üçün bəzi əməkdaşlıq məsələləri də razılaşdırılıb. Həmçinin gənclər arasında da əlaqələrin gücləndirilməsi və mütəmadi olaraq regionlararası forum kimi gənclər forumlarının keçirilməsi də razılaşdırıldı. Bu, bir il Azərbaycanda, bir il Rusiya Federasiyasında keçiriləcək. Gələn il, yəqin ki, ilk forum Azərbaycanda. Çox güman ki, Şahdağ turizm mərkəzində keçiriləcək. Baş nazirin müavini bildirib ki, Şimal-Cənub nəqliyyat dəhlizi ilə yük daşımalarının həcmi ötən il 8 dəfəyədək artmışdısa, bu ilin ötən dövründə artım 60%-i keçib. Artıq ildə 200 min tondan çox yük daşınır. Rusiyanın İqtisadi İnkişaf naziri Maksim Areşkin isə bildirib ki, Rusiya ilə Azərbaycan arasında rəqəmsal iqtisadiyyatın inkişafına dair yol xəritəsi hazırlanır. Şəstoy, dərojnik kartı və innovasiyaq, ətə işə rəz. Bu, sayca 6-cı yol xəritəsi olacaq. Bundan öncə qəbul olunan 5 yol xəritələri üzərində işlər davam etdirilir və artıq müəyyən nailiyyətlər əldə olunub. Ölkələr arasında iqtisadi əməkdaşlıq rəqəmlərdə də öz əksini tapıb. Statistika göstərir ki, ötən il ölkələr arasında ticarət dövriyyəsində artım müşahidə olunub. Bu ilin ilk 9 ay ərzində isə artım 25%-dən çox olub. Görüş zamanı bildirilib ki, yaxın zamanda Samur çayı üzərində körpü tikintisi başa çatdırılacaq. Bu da iki tərəfli ticarətə və gediş-gəlişə töhfəsini verəcək. Rusiyanın İqtisadi İnkişaf Nazirinin rəhbərliyi ilə Azərbaycanda səfərdə olan nümayəndə heyətinin səfəri bir sıra açılış və təməl qoyma mərasimləri ilə yadda qalıb. Belə ki, öncə Azalın prezidenti Cahangir Əskərov və Rusiya Vertolyotları Açıq Səhmdar Cəmiyyətinin baş direktoru Andrey Boginski tərəfindən mülki aviasiyanın birgə inkişaf etdirilməsi ilə bağlı saziş imzalanıb. Daha sonra Azərbaycan baş nazirinin müavini Şahin Mustafayev, İqtisadiyyat naziri Mikayil Cabbarov, Rusiyanın İqtisadi İnkişaf naziri Maksim Areşkin və digər qonaqların iştirakı ilə vertolyotların əsaslı təmiri və servisi mərkəzinin təməli qoyuldu. Zabrat aeroportunda Azərbaycan və Rusiya birgə vertolyotların əsaslı təmiri və servis mərkəzini açacaq və bu mərkəz vertolyotların təmirində daha üstün şəkildə xidmət göstərilməsinə səbəb olacaq. Bu isə bu sayədə yeni kadrların hazırlanmasına öz töhfəsini verəcək. Pirallahı Sənaye Parkında isə Azfarm şirkəti ilə ortaq olaraq təşkil edilən Azərbaycan İnvestisiya Şirkəti və İqtisadiyyat Nazirliyinin dəstəyi ilə Airfarm şirkətlər qrupunun yeni istehsal kompleksi istifadəyə verilib. Onu da qeyd edək ki, Bakıda fəaliyyət göstərən Airfarm sənaye kompleksində onkoloji, göbələk əleyhinə, virus əleyhinə dərmanların, o cümlədən HIV infeksiyasının, hepatitin, sinir, əsəb, ürək damar, sümük əzələ, tənəffüs sistemi xəstəliklərinin müalicəsi üçün dərmanların və antibiotiklərin istehsalı planlaşdırılır. Sənaye kompleksində həmçinin şəkərli diabet, rentgen, kontrast və maqnit rezonans müayinələri üçün vasitələrin və maddələrin buraxılması da planlaşdırılır. Zavod, laboratoriya, istehsal və logistika bölmələri də daxil olmaqla ölkədə ilk əczaçılıq kompleksi olacaq. Ən müasir avadanlıqla təchiz olunmuş istehsal müəssisəsinin sahəsi 4,6 hektar olacaq. Kompleks 300-dən çox insanı iş yeri ilə təmin etməklə kapsul, blister və flakon istehsal üzrə ixtisaslaşacaq. Qeyd edək ki, Rusiyanın Azərbaycan iqtisadiyyatına qoyulan investisiyalarının həcmi 4,9 milyard dollar təşkil edir. Azərbaycan Rusiya iqtisadiyyatına isə 1,2 milyard dollar investisiya yatırıb.